Burada her tür hikmet var. Hamballa ya hambalsız. Ne hambal? Tahtı gezdiren. İsteyirsen ya yok. Selam olsun Segefli Döyüş Aslanına. Necəsən Muxtar? Görəsən Məkkə siyasətçilərinin çoxunun adının Abdullah olmasının hikməti nədir? Kəbə Allahın evidirsə, evin xidmətçiləri də Allah bəndələri adlanmalıdırlar. Xoş gördük səni, Əbu İsaq. Xoş gördük. Allah evində üzü örtmək yaxşı iş deyil. Kəbə təhlükəsiz yerdir. Nədən qorxursan ki? Qorxum özünü Allah evinin xidmətçisi adlandırıb, şeytana qulluq eləyən insanlardandır. Bu inancılar sənin mücahidlik savabını əlindən alar. Sən özün məşər və minadasan, ərafatdasan. Səfa və mərvdə səy eləyirsən. Məkkədə olan hacı hər yerini gözləməlidir. Xüsusilə də dilini. Şeytana daş atmağı kim və düşmənciliklə xarab eləmə. Mən bu günlərdə yalnız Yezid kimi şeytana daş atıram. Afərin. Bəs elə isə Yezidə daş atmaq istəyən Allah evinin xidmətçilərini niyə təhqir eləyirsən? İbn-i Zübeyrə şeytanın qulu demək insafsızlıqdır, Muxtar. O əməli salih insandı. Əlbəttə. İbn-i Müti, üzüm örtülü olduğu halda sən məni necə tanıya bildin? Yezidə müxalif olanların toplaşdığı Məkkə kimi bir şəhərdə, Muxtar kimi bir siyasətçinin hətta su içməsi belə rəqiblərin gözündən yayınmaz. Abdullah İbn-i Zübeyir səni gözləyir, Muxtar. Əgər siz birləşsəz, çox güman ki, Yezidi devirə biləcəksiniz. Cənab Muxtar, elə indicə siz, gecələri oyaq qalan abid, kafirlərlə döyüşən mübariz, Kəbə pərdələrini saxlayan, Peyğəmbər ümmətinin xidmətçisi, əxlaqsız Yezidin düşməni, Ali cənab səhabələrin atası olan Əbu Bəkrin nəvəsi, xalası möminlər anası Ayşə tərəfindən sonuncu peyğəmbər, Muhammed Mustafa'nın əhl-i beytinə birləşən, yeni düşüncəli və yenicə ayaqları üstündə duran dövlət xadimi, Allahın xəlifəsi cənab Abdullah İbn Zübeyr, İbn Əvvam ilə görüşmək şərəfinə nail olacaqsınız. Bəli. Elə mən də bu uzun qəsidənin sonunu görməyə gəlmişəm. Muxtar, başını gözlə. Çəkil kənara, çəkil. Hoş gördük, Muxtar. Nəyə gülürsən, Muxtar? Gülüncdü. Nə dedin? Dedim ki, gülüncdü, məsxərədir. Gülünc o məsxərəli olan nədir, Muxtar? Elə bütün bu gördüyüm cah-calal. Bura Yəməndir, yoxsa Məkkə? Siz Abdullah İbn-i Zübeyirsiz, yoxsa Süleyman Peyğəmbər? Süleymanın taxtı bu taxta həsəd aparar. Olmaya peyğəmbərliyi iddiasına düşmüsən. Yox, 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 Muxtar, yox. Peyğəmbərliyi boğazda ilişib qalan tikə olduğu üçün məni boğar. Bizə məsləhətisi peyğəmbərliyin özü yox, ona bənzər idi. Peyğəmbərlərin başmağını geyinmək axmaqlıq olar.
Allah'ın peygamberi yok. Allah'ın halifesi. İlla Allah'ın halifesi olmak bize kifayet. Allah'ın halifesi olmak için bu kadar mucize talep olunmur. Olmadı muhtar. Bela olmaz. Biz senin siyasetçi olduğunu işitmiştik. Bes. Hani senin arifliğin? He? Niye savatsız bir insan kimi danışırsan? Eğer bizim mucizelerin hikmetini bilseydin, ona istihza eləməzdin. Benim bildiğimə göre bizim dinimiz mötedillik ve sadelik dinidir. En güzel numunesi ise Kabe evidir. Sen Ali ve onun valilerinden daha sade olan kimseni gördün mü? Görmedim ve hiç vaxt görmeyeceğim. Benim Ali ile çoklu fikir ayrılığım olsa da ama yine de itiraf eləməliyəm ki, sadelik Ali ile birlikte Ərəb irağında dəfn olundu. Ali'nin başını İbn Mülcəm Radinin qılıncı değil, ağılları gözlerinde olan insanlar yardı. Elə Hüseyni de belələri ağılı gözünde olanlar öldürdüler. İndi de sen ve senin kimiler hələ də hədalət, sadəlik ve dindarlıqdan danışırsınız. Əməviler illerdi ki, öz əzəmət ve cahı cəlalları ilə müsəlmanların boynuna oturub, istediklerini eləyirlər. Dəməşq sarayının göz qamaşdırması ağlı başdan çıxarır. Onların düzeltdikleri böyük məscidə baxanda insanın ağzı açıla kalır. Yaxşı. Bəs biz niyə Şamın qarşısından Məkkəni çıxarmırıq? Hə? Deməli sizin dərdiniz din dərdi deyil. Bu halda Zübeyir ilə Ümeyyə övladları arasında nə fərq olacaq ki? Belə çıxır ki sizin və Yezidin düşüncəsi eynidir. Onda niyə ona qarşı çıxırsan? Necə? Benim Yezid'le yola gitmemeyim şeriat üstündədir, ay Müslüman. Ben onun siyasetine değil, onun dindarlığına itiraz edirəm. Yezid şarab içir, Yezid kumar oynayır, Yezid eş işletle meşgul olur, Yezid itbazlık edir, meymunbazlık edir, Yezid namaza əhəmiyyət vermir. Belə Əmir el-Müminin qanı halaldı. Əmir el-Müminin gerek yalan ve riyadan da uzaq olsun. Tamamıyla razıyam. Ama beni mövzudan yayındırma muhtar şəriyyəti. Ne kadar bilirsən? Hə? Özümü idare edə biləcək kadar bilirəm. Çok yaxşı. Aferin. Deməli, şəriyyətin məsləhətli yalana ve dini korumak için yol verilen riyaya icazə verdiyindən xəbərdarsan. Bəsli muhtar. Şəriyyət haqqında söhbətə girişməklə müştərək hədəfimizdən yayınırıq. Sən də Yezidə qarşı çıxmışsan, mən də çıxmışam. Sən də Yezidin qanına susamışsan, mən də susamışam. Sən də Hüseynin qisasını almaq istəyirsən, mən də almaq istəyirəm. Onda daha niyə uzadırsan? Bir şərtlə. Şərt? Ne şərt? Ərəb irağı. Deməli, muhtarın dərdi Hüseynin qisası deyilmiş. Hüseynin qisasını almaq, İraq hakimi olmaq için bir bəhanədir. Sənin fərasət vağlına heyranam muhtar. Hüseyin'in Yezid için tehlikesi yok idi. Yezid Hüseyin'i öldürmeyle sehve yol verdi. Yezid Hüseyin'in kanının onun özünden daha çok tehlikeli olduğunu bilmeliydi. Yaxşı yerden yapıştım muhtar. Ama çalış, el ayağıma dolaşmayasan. Özün bilirsen ki, bir memlekete iki padişah, bir günada iki kılınç
sıkışmaz. Ben bütün kuvvemle Yezid'e karşı çıkacağım. Muhtar kimilerin kömeğiyleyip elememesinden asıllı olmayarak. Git. He, muhtar. Kulak az. Mevada Hicaz ahalisi arasında iktirali yaratmaya çalışasam. Hicaz ahalisi mene beyyet eliyip. Eğer Hicaz ahalisini özünle beyyete çağırsan, demeli mene karşı çıkmasan. Mense Yezid değilim ki sehveliyip muhtarı zindana salam ve sonra kalif oğlunun tövsiyesiyle onu zindandan bırakam. Yok. Eğer yanlış adım atsan anında özün ölmüş bil gidebilirsin.